Ben Tanrı Nevadın Hümmetoğlu. 1 İyun 2015 yılında Azar Şıh Açasanlar Cemiyeti'nin Tamir Dikinti İnvestisi Yerine Koruma Departamentine nezaretçi mühendis olarak işe kabul olmuşum. Ali tahsilliyim. İhtisaslı iqtisatçıyım. Qarabağ müharibəsini 2020-ci ildə rəhbərlik tərəfindən məlum oldu ki, bizim departament ləğv olunub və ya başqa şöbələrin arasında bölünür. Və rəhbərlikdə olan departament rəhbərlərinin 3 nəfər departament rəhbəri çıxış elədilər ki, heç bir narahatçılığa əsas yoxdur. Hamı bu və ya başqa formada yerləşdiriləcək. Veya başka şöbələrə. Ve kimə də hansısa bir təklif olarsa, etiraz eləsə, işdən azad olmasın. Lap yaxşı. Onun üçün mən də qulaq astım, dinlədim. 60-70 nəfərin qarşısında çıxıram. Mən özümdə fikirləşdim ki, 55 yaşında müharibə veteranı, Cənab Prezidentin dəfələrlə çağırışı özəl və dövlət müəssisələrinin rəhbərlərinə ki, eyni zamanda pandemiya dövründə heç işdən azad olamaz. Və mənə rəsmən heç bir təklif olunmadı ki, yəni plan bir idarəyə get işdə etiraz edirsənsə özün bilərsən. Belə bir təklif olmadı. Hamı yerləşdi. Daha doğrusu hamımız eyni zamanda işimizi davam elətdik. Bir neçə ay belə davam elədi. Bu olub 2020-ci ilin avqust ayı. 2021-ci ilin yanvar ayının 15-ində elə işləyirdim. Mənə məlumat gəldi ki, işdən çıxardılar. Nəyə görə? İxtisar. Və mənə qədər də bir neçə nəfər elə olmuşdu. Mən və məndən sonra da gördüm bir neçə nəfər. Mən təxminən bir 10 nəfər ixtisar aldım. Lap yaxşı. Ben fevral ayında götürdüm sədrə mektup gönderdim resmen. Ki, cənab sədr, kaç edelim bize babasız? 55 yaşı, müharibə veteranı, ali təhsil, 5 ildən artıq işlemişim. Bəlkə səhv gedib, bəlkə baxalım iyi biz. Kimsə, fıxaş edelim aile vəziyyəti, büyükü vəziyyəti, cənab prezidentin çağırışı, göstərişi, pandemiya dövrü, bunu nəzərə alın. Nəzərə alma. Düz səhərində də biraz problem oldu. Bir neçə müddət, bir neçə ay müalicələrlə məşğul oldu. Rəyt damar sistemində filan da sonra. Mən çox çək-çevirdən sonra fikirləşdim ki, cənab prezident də bir neçə vaxt ondan əvvəl ədilə sistemində alacaq silahlarla anonsunu vermişdi. Kimə məhkəməyə müraciət edir? Mən kimdən də soruşdum oradan, buradan, ətrafdan. Bu məhkəmə. Məhkəməyə qədər mən cənab prezidentə, vitsə prezidentə, ambusmana, həmkarlara müraciət edirəm. Və mən öyrəndiyim, bildiyim, başa düşdüyüm qədər mənə üstünlük verilmədiyi qalsın bir tərəf. Ən azından orada bir, haradasa bir 30 neçə nəfərin içində bir dənə üstünlüyü olan, yəni bir müharibə veteranı kimi olan mən verilmir. Və eyni zamanda bildiyim qədər həmkarlarla razılaşdırılmır iqtisar. Və iqtisar çox maraqlı. 10 nəfər iqtisar olunur, təxminən 10-12 nəfər, 15-6 nəfər qaytarılır işə, başqa bir şöbə yaradılır. Və həmin şöbəyə 15 nəfər qıraqdan, mən asan xidmət deyilən bir yerdən, orada xidmətlər var, işçi dəvət olunur, maaş 2 qat qaldırır. Demək olar ki, mən yenə deyirəm, mən özüm iqtisadçıyam, azdan çoxdan. Bu nə təri iqtisadır ki, sən 10 nəfər işdən çıxardırsan, iqtisad edirsən, haqlısınız, amma nə formada iqtisad edin? Və əlavə 15 nəfər götürürsən və həmin mənim oturduğum, işlədiyim
işte olan vesfe maaşı iki defa kaldırdı. Bu sarma maaşı. Neyse ben mecbur oldum mahkemeye. Ve ben yine dedim mahkemeye, ha bir de bir şey diyeyim. Benim emek kitapçamı mahkemede de təqdim elədim. 2019-cu ildə yazırlar ki, mən idarə rəisi olmuşum. İdarə rəisində qısırı salmaq olar mı? İşçilər salasın. Bunu mən məhkəmədə də verdim. Rəsim rayon məhkəməsində Cəmilə xanımın sayılır. Heç bir formada təbul edin. Neyse getdik məhkəməyə. İyun ayının birində hazırlıq məhkəməsi. Məhkəmə deməz ama məhsəlçə deyər. Xanım gəlmədi. İki tane köməkçisi ilə kızlar orada. Bir uzad yazdılar ki, ayın 24-də məhkəmə. Çox güzel. Siz baxın. Bəlkə indi orada bilmirəm. Çəkiş gedib, getmir, saxlayıblar, saxlamırlar. Qarşı tərəfin hüquqşünasının məhkəmədə mənə verdiyi suala baxın. İnandırınız. Mənə deyir ki, Adır müəllim, mən söz verdiler, danıştım. Yine deyirəm, mən xahiş xarakteri, xahiş edirəm, nəzərə alın, ailə vəziyyəti. Hamda olan kimi, bugünkü ölkədəki vəziyyət, işsizlik nə demək? Xanım da o məhkəmə, sədr, deyək, hakim, Cəmilə xanım çox siyasi cəsinə də məni elə bil ki, neysə, yola vermək. Mən danışdığıma baxmır, hüquqşünas oturub olan ortada çay içir. Otaqda. Elə bil ki, bunun nə bilim, iş yeri. O da olar. İndi münasibətdir. Yaranıb onun öz işi. Mən narahat eləm. Mənə sual verir. Karşı tərəfin. Siz 2010-cu ildə işdən çıxma barədə ərizə yazmışsınız. 2010? Bəli. Mən yenə deyirəm. 2009 deməyib, 2013 deməyib. Mən 2010-cu ildə. Mən özüm də gülmək tutdum. Mən xanımın üzünə baxdım, hakimin gördüm, biraz özünü ona şey dedi ki, səhv gedirsən. Dedim, hə, mən düz deyir, yazmışam ərizə. Çıxartmadılar da, mənə əksinə vəzifəmi qaldırdılar, idarə rəisi qoydular. Bu nə danışır, dedim, məhtərəm hakim. Mən 2015-in iyununda işə girmişəmsə, 2010-da mən ərizəni yazıb, ağası işdən çıxırdım. Yaxşı yazmışdım, nə tədbir gördülər, niyə məni saxladılar, niyə çıxartmadılar? Qardaş, bunların cevap vermeye yeri yok. Mahkeme təxirə düşür iyul ayının 13-ü. Onda önce 3 tane hüquqşünas gəlir. Bəli, bəli, bir tane de kadın, o birinin adı yadımda, ikisinin adı kadın neçə yadımda diyor, maraqlı da diyor, neyimi var. 3 tane hüquqşünas. Ha, mən orada hakime qayıtım ki, mühterem hakim, bu sen sizin bu hüquqşünas sizin dəndə, yəni bu tərəf hüquqşünas bu sualları nəyə verir? Mən istintaqa mı cəlb olunmuşam, yoxsa mən iddiaçı olaraq işə bərpam istəyirəm? Və mən nə istəyirəm? Mən deyirəm mi ki, məni çıxartdığınız vəzifədən yuxarı qoyun ya filan? Mən dəfələrlə demişəm, mənə heç bir təklif olunmuyor ki, get filan rayonda filan işə. Mən hətta gözlərdim də ki, bu işğaldan azad olunmuş rayonlara olsun daha güzel. Mən elə də fikirləşirdim. Belə deyim, mən çox sır mütəxəssis deyiləm, amma hər halda iqtisadçı müəyyən sahələrdə. Və bir şey yadımdan çıxdı. İxtisarla əlaqədar. Mən 5 il 8 ay işləmişim. 6 ay, 7 ay, 8 ay bir il işləyən adamı, özdə pensiya yaşında olan adamı saxlayırlar. Mən başqa mənada demirəm, mən adamı, adam pensiya yaşında, 69 yaşında adamı saxla. Sən 55 yaşında adamı ixtisar adından işdən çıxır, özü də müharibə veteranı. Mən yenə deyirəm, müharibə veteranı olaraq mənim belə qismət olub da. Mən Azərbaycan Milli Qəhrəmanı deyiləm ki, müharibə veteranıyım da, hamı nə cür olub o dövr üçün, kim nə formada bacarıb gedib. Hətta mən bildiyim qədər Heydər Əliyevindən də o 97-ci ildə imzaladığı fərmanlar var ki, hətta bir adam orada yazır ki, bir mülkü bir şəxs döyüş bölgəsindən gedib hansısa bir yaralı əsgəri gətirib xəstəxanaya deyilsə belə o müharibə iştirakçı sayılır. O demək, deyir ki, onun yaxasından medallar asılmalıdır və ya adam iştirakçıdır hər bir formada. İndi mən də hər bir formada iştirakçıyam.
Benim prezident de galiba. Az bir şey. Bu da böyle. Yani 70 yaşında adam sakla. Ve bunlar ele izahat verebilmirler. Ele dururlar ki yok hep departamentler oldu. Ne yapıyor ki departamentler oldu? Akı departamentin rehberleri dedi ki yaşasın rahat olmaz. Hangimiz yerleşeceğiz? Siz bu veya başka falan. Ve kime de teklif olacak? İtiraz eylese daha ona hiçbir şey verilmeyecek. Üstünlük verilmeyecek. Bu olmuyor. Ha mahkeme. 13 yıl sonra 24, 31, 13 yıl oradan da kaldı Ağustos'un 31'ine. Ben ne diyeyim? Mahkeme hiç ne kabul edemem. İddia değilsen, ne bileyim, vesadet değilsen, o vezin almadı. Ha, Azerbaycan Respublikası adından karar kabul edildi ki, güzel, haklı edildi. Çok yakışık. Tabii için instansiyalar gitmeldi, ben bunu gönderdi. Apelyasyon Mahkemesi. Apelyasyon Mahkemesi geldi dekabr ayının 6'sıydı diyorsun. Ben senetleri getirmemişim. İhtiyaç da yoktu bu sene. İş havalı olup Elşen Kazımov adında hakim. Kapıdan girdi, selam aleyküm. Benden kabak bir neçe adam vardı, olan neyse prosesi getirdi. Ben orada baktım ki adam orada bilmiyorum hangi bir şirketin maaş meselesinde problem. 30-40 kapıyı meselesini kırdı. Bu neden dedi Ali Celir'de? Bunu ben kanıram da. Yo diye tutak ki sen almalısın 2551 manat 50 kapıyı. O diyor yo almalıydı 2551 manat 80 kapıyı. Böyle bir dekliğine gelir. Bu alındı da niye gelirse ben onu güzel başa düştüm. O bir adam da yakın yakın üstatı batıyor ki ha de. Neyse. Ne mesela ha? Ben kaçtım ki benim vesadetim var. Dedi kabul edemem. Niye kardeş? Öyle de öyle mi? Hemen gene derim ben ne bileyim belki kimse şikayet değil. Haşim, tevekküm beni işe kaytarın. 500-600 martlık maaşı ne bileyim bu. Söyleyemeyi taş koyayım. Kardeş bir 10-15 dakika içinde ben danışıram. Hatta o birinci mahkemede biraz ben olabilir şeyleri karıştırmıyorum. Orada defalarla hanım Nesim Mahkemesi'nde. Cemile Hanım karşı tarafa diyor ki gidin rehberinize müracaat edin bu kişiye bir münasip iş versin. Bu kişinin üstünlüğü var. Ya kızı yalanla. Gözden perdası. Onlar gidip onu diyen de böyle hiç demediler. Defelerle gidin rehberinize deyin ki bes bu kişiye bir münasip iş versin. Bu kişi ne istiyor ki artık bir böyle bir vazife istemir ki. Tabii de ki. Yalanla. Burada da hemen burada yaşayan Kazım o. Dükkan derim. Hüquqşünas da yakın elə bilməsin. O daha yaxşı. Mən hüquqşünas da. Mən de o böyle en bir savatsız adam rastlaşanında ki biz deyende ki başına böyle bir iş gəlir. Özünde mahvidir ne tersen. İxtisara saldılar. Yaşan Kazım 15 dakika içinde ha vesadat kabul eləmirəm. Danıştım olduğu için karşı taraf dedi ki daha bizim da heç bir iddiamız yok da siz bilirsiniz. Böyle çıktı. Ne yapıyorsun? Gidilir müşavirat ona 5 dakika, 10 dakika. Orada da başka adamlar dedi. Ama dedim ki senin hayırın olmadı. Dedim ki tanımıyor adamlar da. Ben danışığımı karşıdaki insanlar herhalde geliyor. İnsan bir danışanda karşıdan bir adam bir insan samimiyetine inanır da. Çünkü sen çıktı ki böyle kuvvete saklıyor. Dedim niye görmemiş? Ne oldu? Bir sürü Allah'ın inanıyor. Sizin de tavsiyonu da var pandemiye dönmüş. Aşık ben ne diyeyim ah, ben bundan artık ne diyeyim ki? Neyse oradan gittik. İnandım Ali Mahkemenin aliliğine. Başka varyantım yoktu. Değil mi? Ben derim, ben bunların edavetim yoktu. Ben hakkımı talep ediyorum. Ben bitti, söylemi talep ediyorum. Verdim Ali Mahkemenin. Fevral ayının 19'unda mektup geldi ki sizin kasasa şikayeti deyirlerdi onu. Daxil olup İlgar Xələfovun icraatına qəbul olunub. Orada da yazmışlar ki, bir 20 gün müddətində tərəflər nə bilim, nəsə, müraciət edirlər ki, nəsə çatan, çatmayan əlavə falan. Mən əlavə eləyəcək bir şeyim yoxdur orada. Mən yazmışam,
Bana karşılığım çok. Başka bir şey. Bir kıyrık çeşti, narahat oldum. Gittim ki orada yanım görüm. Dedi kardeş, böyle bir mermat şeydir. Hiç seni davet elemekler kalsın. Yani. Davet elemeyeceğim. Pandemi yapılan, şimdi elektron mu, giyabı bakmakla vesaire böyle. Seni gitmiyor akşam. Bırakmasınlar. Hiç olmazsa bilek ne vakit olacak. Belki benim gidesi yerim var, belki beni aktararlar. Narahat olun, sana aktaran da olmayacak, hiç haberin de olmayacak. Sen haberin olsa olsa o ya mektup geleceği belki ya he ya yok ya da vekilin varsa. Düzüm bir iki defa git. Orada kapıda duran polis dedi ki kardeş ne istiyorsan bizden. Bir şey işte bir kanser de o defterhanadan bir dedi kardeş şimdi bana ne cazı verir. Sen ne iş? Yok yok da kanun kanun. Böyle bir 3-4 gün bundan kaba vekilim dedi ki bir bakalım. Mübarek bir. Sağ olsun Asakal İlgar Melim Halaf oldu. Bütün hamısını teslim edeceğim. Ya. Ha da oldu. Bak böyle bir şey. Ben gene diyeyim. Bilmiyorum donu kimse başka bir don giyindirebilir falan mı? Ne donu bilmiyorum. Ben bir tane talebim karşımda. Ben ne miyim? Bir de size dediğim gibi. Birisi. Bilmiyorum 5-30 yaşım yok ki dehşetli. Hem çıkıp gidim ülkeden vesaire. Neyse harası bir iş falan. Ben zamanında da mühendim de işsiz kalmışım. Daha önce o yaşta değilim. Tabii ki. Gene de bir iş rejiminden korkan bir adam diyor. Bu bir yaşımda ben. Hara git. Neyini? Bir tane mahkeme hakimi soruşmadı ki sen ne istiyorsun? İşte diğeri soruşu de emel ile. Bizde resmen de pandemiye resmen lağım olunmayıp ki. Bugün yılın birine kadar karantin kaydaları uzadılıp ne olsun maske lağım olunacak, ne olacak falan olacak. De, o demek değil. Sobo gafil ile bir şey. Müeyyen meseleler kuvvetinde kalma kalmalıdır da. Yani hiç böyle mesele. O kararı kabul edilen adam tek kabul edilen. Kendim prezident döne döne. Muharebe veteranı, şehit ailesi. Bunu ben yazmamışım. 90 neçenci yılda karar kabul olur. Yedilen yıkanlar emitiyorsun. O kol çekim. Ve bitimler hakkında kanunlar. Niye buna bakma? Kendim elimi azalışık kalsın bir arada. Yani salıp sakın şey ne falan ne diye gelirsin. Mehkemeler. Ben vesulatı kabul edemem. Sen danış, danışıyorsun. Sen danışsan o ülkeye bak. Ve gene derim. Benim şahsi işim talep olunur orada. Ben özüm demişim, götür. Benim şahsi işimi açın bak. Eğer benim o şahsi işim. İşe de hatta gecikmek bahanesinde 5 dakika. İzahatım varsa ki ben 5 dakika işe gecikmek. Veya da bana karşı. Bana ne bileyim bir vıgı vır, töhmet mi deyilir. Haberdarlık olupsa İxtisarın da qayda qanunu var. 10 nəfərdə ixtisarın olur, 50 nəfərdə. Amma seçilməlidir, baxılmalıdır. Onun sosial vəziyyəti, onun yaxşı, onun təhsili, onun bu sahədə işlədiyi bildiyim qədər. Mən hüquqşünaslıq eləmirəm, heç kimə də yox, ağıl vermirəm. Soruşduğum, öyrəndiyim, oxuduğumdur. Ki, bunu nəzərə alınmalı ki, bu insan hansı statusdadır? Bilmiyorsun, mən 15 ildə işləyə bilərəm, amma orada 3 ildə işləyə bilərəm, sırf mütəxəssis olan. Amma bildiyim qədər bir istənilən bir insan və o dəqiq deyə bilmərəm. Yəni eşitdiyim yeri ali təhsilindən 3 il, orta təhsilindən 5 il bir sahədə işləyirsə artıq o sahənin mütəxəssis yəni ixtisasına diplomaya uyğun olmasa belə. Bildiyim qədər belədir. Mən də 5 il 8 ay işləmişəm. Qüsursuz işləmişəm. Hamı nə eləyib o idarədə mən də eləmişəm. Nə tapşırıblar hamıdan qabaq. Nə məsləhət bilib onu deləmişəm və orada qalanların hansı nəsə orada yeni bir icad edib o sisteme, o iş idariye bir büyük bir yenilik təqdim eləyib, bir uzatma eləyib, nə bilim, nə tövbə verirdilər ki onu mən verməmişim. Onlar niyə eləyib ki mən eləməmişim? Bəli, orada mütəxəssislər var, bəli, onu da almaz var. Hətta 69-70 yaşında adam var ki, mütəxəssisdir, bu danılmaz. Amma 5-6 ay, 7 ay, 8 ay bu sahəyə gəlib düşər, heç bəndən betər ixtisası uyğun gəlməyə, özü də pensiya yaşında olan adamı gətirib orada məni çıxardıb onu saxlamaq. Ah, sözün nədir? Nə idi mənim günahım deyilsin?
Mən cəhd edirəm, departım, zəng edirəm ki, ay, filan kəs müəllim. Bu boyda kollektivin qabağında siz idi çıxış elə, insan resursları departamenti. Bəs, deyir, mən neyiniyim? Bəs siz danışdınız ki, hamınız yerləşir. Siz mənə təklif edirdin ki, filan yer ayına ged orada işlə. Mən getmədim. Mən niyə getmədim? Bu qədər.